Salam değerli izleyiciler, 2023-cü il noyabr ayının 22-si sizinlə bir balaca bir söhbətləşmək istəyirəm. Videoya başlamazdan öncə deyim ki, bir nəfərə təşəkkürüm var, bax bu xanıma. Deməli, Samux rayonundakı Sərkar kənd uşaq bağçasının direktoru Nərmin Nəsibova. Niyə təşəkkür edirəm? Dünən deyəcəksiniz, tənqid edirdim. Məhz bu xanımın sayəsində Samux rayonundan onlarla artıq bəlkə də daha çox müraciət almağa başlamışıq və çox dəhşətli bir faktın üstünü belə demək mümkünsə açmışıq. Sən demə, bu rayonda bir sıra bağçalarda bu şeylər baş verir, amma Ziyadlı kənd bağçasının müdirəsi var Əliyeva Aynur. Onun da indi fotosunu sizə təqdim edirəm. Söhbət bu xanımdan gedir. Ziyadlı kənd uşaq bağçasının müdirəsi. Həmin bu əvvəlki göstərdiyim foto var idi. Ha, Nərmin xanım. Onunla həm yaxındılar, həm də eyni illərdə təhsil alıblar. Bir vətəndaş, deməli, bax bu vətəndaş İsmailov Rövşən adlı Sərkər kəndindən olan bax bir vətəndaş bizə müraciət eləyib ki, həyat yoldaşım deməli 5 il öncə həmin bu Ziyadlı kənd bağçasına gündüz qarovulçusu vəzifəsində işə düzəlib həmin bu bağçanın ikinci şəkil ki var idi Aynurə xanım həmin o xanım deməli bu şəxsin yəni bu bəyin həm də xalası qızıdır deyib ki gəl sənin yoldaşını mənim müdürə olduğum bağçıya gündüz qarovulçusu düzəldim 3000 manat pul verəcəksən bu vətəndaşın iddiasıdır geniş bir səs yazısıdır. Amma iddia olmaqla da bərabər vətəndaş bizə çoxlu da sənədlər göndərib. Və nəticə itibarilə vətəndaşın dediyinə görə yeri gəlmişkən bu məsələ ilə bağlı qarşı tərəfində mövqeyini dərc etməyə, yayımlamağa hazırıq və müraciət edəcəyik. Deməli, 5 il ərzində, qısa konkret deyirəm, 5 il ərzində ayda 60-70 manat pul verilib həmən bu şəxsin, Rövşən adlı şəxsin yoldaşına ki, gündüz qarovulçusu. 5 il sonra Rövşən bu ilin avqust ayında, özə keçmiş hərbçidir, bu ilin avqust ayında uşaqlarına məktəb filan ləvazimatlar almaq istədiyi ərəfədə yay aylarında öz kartını əldə eləmək istəyir. Direktora deyir ki, mənim kartımı verin filan. Nəsə, vermək istəmir və nəticə itibarilə yay aylarında baş verir bu. Direktor həmin o şəxsin adından, gündüz qarovulçusunun adından ərizə yazır və s. və ilaxır və məzuniyyətdə ikən onu işdən çıxardır. Bütün bunlarla bərabər 5 il ərzində bu kart həmin vətəndaşların əlinə dəymir. Vətəndaş xahiş edir ki, aidiyyatı qurumlardan 5 il ərzində həmin kartdan harada pul çıxarılıbsa bankomatlarda düşür. Həmin görüntüləri istəyir çıxartmaq. Və toplamda 19.700 manat təxminən vətəndaşın adına olan maaş kartından bağçanın direktoru müxtəlif yerlərdən alış-veriş eləyib və s. və ilaxır 20.000 civarında, yəni bu küllü miqdardır artıq. Və ortada belə bir məsələ var. Həmin bu vətəndaşla, təbii ki, biz bunu gün ərzində və axşam xəbər buraxılışımızda geniş işıqlandıracaq, ictimailəşdirəcəyik. Amma buradan müraciət edirəm aidiyyatı qurumlara və xahiş edərək bildirirəm ki, Samux rayonunun təhsil sistemində çox ciddi negativlər var. Vətəndaşlar artıq bizə sanki o Nərmin xanımın sayəsində yenə də təşəkkür edirəm həqiqətən də ki, bizlə çox kobud davrandı və nəticə itibarilə bir neçə bu kimi faktın üstünün açılmasına səbəb oldu, səbəbkar oldu. Özü də bilmədən bir yaxşılıq eləyib. Və istəyərdim ki, bu məsələ aidiyyat üzrə araşdırılsın. Məndə olan məlumata görə vətəndaş daha doğrusu deyir ki, mən bu işin Samux rayon məmurları tərəfindən araşdırılmasını istəmirəm. Çünki Aynurə xanım müxtəlif formalarda mənə hədə qorxu gəlir və s. Axırıncı dəfə 4000 manat anasının vasitəsilə pul təklif edib və s. Çox ciddi bir məsələdir. Və başqa bu rayondan olan digər Gəncəbasar bölgəsindən bağçalardan çox şikayətlər var. Ola bilər ölkənin digər regionlarından da varsa, bax yazın bu videonun altında. Və hər birinizdən xahiş edirəm. Sizin də əgər oxşar probleminiz varsa, bizə yazın 070-586-76-76 ictimailəşdirək. Və
Bu xanıma da deməli Ziyadlı kənd bağçasının rəhbərinə də xahiş edirəm. Əlaqə saxlayın. Sizin əlaqə nömrənizi çalışdıq, axtardıq, tapa bilmədik. Amma yenə çalışacağım sabah gün ərzində. Və sizinlə bağlı səsləndirilən ittihamlara cavab verin. Düzdür, ortada sübutlar var deyə heç cavab verməyinizə ehtiyac yoxdur. 5 il adamın kartını saxlamışsınız özünüzdə. Və bu çox ciddi bir nətər deyərlər, haldır, yol verilməz bir haldır. Buradan müraciət edirəm həmçinin Təhsil Nazirliyinə, Samux rayon icra hakimiyyətinə, digər aidiyyatı strukturlara ki, bu şəxslərlə bağlı ölçü götürülsün. Həmçinin də Nərmin xanımın da işlədiyi bağçada oxşar hallarla bağlı bizə müraciətlər daxil olub. Sərkər kəndindəki bağçanın qeyd olunur ki, uşaqların bağçaya götürülməsinə pul tələb olunur, bəzi şəxslər bizə yazır və s. Bu məsələləri ciddiyə alın, çox xahiş edirəm. Çünki uşaqlar bizim gələcəyimizdir bu öz yerində. Amma ortada təhsil adına, dövlət adına, ondan sonra dövlətçilik adına, məmur adına çox ciddi, belə deyək, faktlar var. Kimsə deyə bilər ki, daha böyük məmurlardan niyə? Onları da tənqid edirik. Amma indiki halda bir kəndin içində öz kəndlisinə belə deyək, qiymət oxuyan, öz xalası oğlunun yoldaşına qarşı bunu eləyən qadın gəlib sənin yanında gündüz qaraolçusu işləməyə razı olub, ayda 70 manat pul vermişsən ona, Aynurə xanım. Ayıb deyil. Yəni bu çox böyük bir biabırçılıqdır. Yəni kəndin içində buradan bura öz kəndçisinə, xalası oğlunun yoldaşına filana belə deyək də, yəni bu hərəkəti eləyən adamlardan hələ bir yapışaq, o böyük ranklı məmur deyək ki, tanımırıq. Amma sən buradan bura kəndin içində tanıyırsan axı nə deyil. Kim kimdir? Bu adam fəhlədir, bu adam dolana bilmir. Bayaq mənə deyir ki, mənim evin içində yeməyə çörəyim yoxdur. Hər şeyi danışa bilmirəm. Bütün səs yazılar var. Öz icazəsi ilə, lap icazəsiz fərqi yoxdur. Müraciət edibsə səsini yazmalıyıq. Və xahiş edirəm bu məsələlər araşdırılsın. Ola bilər ki, bu videoya görə hansısa formada mənə yenə təzyiqlər eləməyə çalışasınız. Ola bilər ki, orada Amirə xanımın işini bəlkə ört-basdır eləmək istəyən kimsə hansısa formada mənə badalaq gəlməyə çalışsın. Müəyyən formalarda da aydındır. Başqa formalarda ola bilər. Sabah hər şey baş verə bilər. Amma bu videolar qalır, qalacaq yəni. Bu aydın məsələdir. Qanuna güvənərək, Cənab Prezidentin dediyi kimi ki, bəzi məmurlar məndən hansısa neqativ halları gizlədirlər və mən ondan media vasitəsilə, sosial media vasitəsilə xəbər tuturam. Bax, buna arxain olaraq bu fikirləri səsləndirirəm və ictimailəşdirirəm. Ümid edirəm ki, ən qısa zamanda hər iki məsələ və ümumiyyətlə o bölgənin təhsil sistemindəki o neqativlər nəzarətə götürüləcək və ciddi şəkildə tədbir görüləcək. Təşəkkür edirəm və nəticələri də cəmiyyətə açıqlamağa hazıram. Çox sağ olun.